Əmək mühafizəsi üzrə mütəxəssislər üçün ilk dəfə əməyin mühafizəsi və texniki təhlükəsizlik mövzusunda tədris kursları keçiriləcək. Kurslar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti və Nazirliyin Əmək və Sosial Problemlər üzrə Elmi Tədqiqat və Tədris Mərkəzi tərəfindən reallaşdırılacaq. Dövlət nəzarətinin nəticələrinin təhlili göstərir ki, bir sıra təşkilatlarda əməyin mühafizəsi üzrə standartlar, norma və qaydalar qəbul edilən normativ hüquqi aktların tələblərinə cavab vermir. Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəisi Fuad Əlizadə keçirilən mətbuat konfransda bu barədə məlumat verdi. Onun sözlərinə görə, son 15 ildə Azərbaycanda istehsalatda baş verən bədbəxt hadisələr, hər 100 min nəfərə düşən işçi sayında peşə əmək qabiliyyətinin itirilməsi, xəsarət almaları, ölümlə nəticələnməsinin nisbi statistikası stabil olaraq qalıb. Vurğulandı ki, bu ilin 9 ayında 14.600 hüquqi pozuntusu qeydə alınıb. 97-2000-ci illərdə hər 100 min düşən işləyənə bədbəxt hadisə nəticəsində həlak olmuş işçilər 4-5 nəfər təşkil edirsə, 2009-cu illərdə bu rəqəm 6 nəfər təşkil etmişdir, 2013-cü illərdə 6-7 nəfər olmuşdur. Və hər 100 min nəfərə düşən, yəni istehsalata baş vermiş bədbəxt hadisə nəticəsində xəsarət alanların sayı 97-2000-ci illərdə 16 nəfər olmuşdur, 2000-2007-ci illərdə 15-16 nəfər, 2009-2013-cü illərdə isə bu 4-5 nəfər təşkil etmişdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əməyin mühafizəsi və sağlamlıq üzrə milli strategiya hazırlayaraq hökumətə təqdim edib. Əsas məqsəd Milli İnformasiya Mərkəzinin yaradılmasından ibarətdir. Bundan sonra mərkəzdə bütün işçilər üçün əməyin mühafizəsi və texniki təhlükəsizlik üzrə ixtisasartırma peşə kursları təşkil ediləcək. Bildirildi ki, 3 ildən az olmayaraq ildə bir dəfə ixtisasartırma kurslarına işçiləri cəlb etməyən işə götürənlər cərimələnəcək. Xəyalə Məmmədova, Fərəc Babayev xəbərlər.